Salam dəyərli izləyicilərim. Yeni bir vlogdan sizi salamlayıram. Necəsiniz? İnşallah yaxşısınızdır. Bugün nəhayət ki gözlədiyim kargom gəlib çatdı. İlk dəfədir ki Temudan alışveriş etdim və alışverişim olduqca uğurlu oldu. Evə mənə lazım olan şeyləri almışam. Ona görə də bunların çox maraqlı olduğunu düşündüm və sizinlə də paylaşmağı qərarı aldım. İlk öncə balacadan başlayaq. Videonun davamında isə ən sevdiyim şeyləri göstərəcəm. 10 ədəd corab almışam. Bu corabı həm uşaq geyinə bilər, həm qadın, həm də kişi. Paketi xoşuma gəldi, belə kilidli paketdə göndərmişdilər, çox səliqəli idi. Düzün deyim ki, bunu elə belə yoxlamaq üçün vurmuşdum və belə keyfiyyətli çıxacağına inanmırdım. Niyə belə keyfiyyətli çıxacağına inanmırdım? Çünki indi qiymətini deyəndə şok olacaqsınız. Corabların materialı belə nazik, hava çəkən materialdır. 5-i ağ, 5-i qara olmaqla toplamda 10 ədəd corab sifariş verdim. Və çox şux qiymətə, hamısı birlikdə sadəcə 0,59 qəpiyə. Bu qiymətə bu keyfiyyət inanılmazdır, çünki burada ən minimum alanda biri 1 manata başa gəlir. Bu isə Bluetooth-la olan qulaqlıqdır. Mənim özümdə qulaqlıq var, sadəcə Hüseyin üçün düşündüm ki, alım elə belə yoxlamaq üçün, çünki qiyməti çox münasib idi. Əslində bunu Hüseyin görüb bəyənmişdi, çünki qıraqdan işıqları yanır. İlkin olaraq qutusu, balacalığı mənim xoşuma gəldi. Keyfiyyəti barədə çox da bir şey deyə bilməyəcəm, çünki qutunu indi açıram, ona görə məlumatım yoxdur. Qızlar, bir məlumat vermək istəyirəm. Əgər pulsuz 200 manat dəyərində kupon paketi almaq istəyirsinizsə, axtarışa DUT4453 kodunu verin. 9 manat 9 qəpi üçün idealdır. Amma ki, bilmirəm nə qədər zaryatkə saxlayır və bir də ki, xoşuma gəlməyən şey qulaqlığın belə keçən yerinin belə olmasıdır, çünki mənim qulağımda sürüşür. Gələk ürəyimin partladığı yerə və uğursuz sifarişim çox pis oldum bunu görəndə. 14-15 ildir ki, internetdən alışveriş edirəm və internetdə mütləq alışveriş edərkən rəylərin oxunmasının vacib olduğunu bilirəm. Amma həmən günü ad gündəydim və sifarişim tez yekunlaşdırmaq istəyirdim. Şəkili gördüm. Ayaqqabı rəfi şəkli idi. İndi sizə şəkli bura yerləşdirəcəm. Bu ayaqqabı rəfini görən kimi vuruldum. Dedim ki, bizim ev üçün ən yaxşıdır. Hər bir şey yerləşir. Az da yer tutur. Üzərində də oturarıq. Və qiyməti də 34 manat idi. Düşündüm ki, çox ağıllı və məntiqli alışveriş etmişəm. 34 manata ayaqqabı rəfi almışam. Evdəkilər də deyəcək ki, maşallah nə yaxşı. Bu sadəcə ayaqqabı rəfi hazırlamaq üçün dəmir imiş. Yəni hazırlayan olsa yaxşıdır, amma ki mən inanmıram ki düzəltdirəm. Bu çantanı isə özüm üçün almışam. Bunun da qiyməti çox uyğun idi. Əslində mən belə üstü paxlavalı olan çantaları sevmirəm. Düşünürəm ki dəbi keçib. Amma nədənsə sifariş vermişdim və sifariş verdikdən sonra isə peşman olmuşdum ki birdən bəyənməyəcəm. Hər gün məktəbə uşaq aparanda balaca şeyləri yığmaq üçün və yaxud pul qabını yığmaq üçün mənə belə həm də gözləri çox olan çanta lazım idi. Hansı ki tələsəndə nə götürəcəm, hara yığacam deməyim. Elə içərsinə lazım olan şeyləri yığım. Hər gün gedəndə elə bir dənə çantanı götürüm, çıxım. Bu çantanın da qiyməti çox uyğun idi. 10 manat idi qiyməti. Və deyim ki, aldığıma heç peşman deyiləm. Birinci düşünürdüm ki, bəyənməyəcəm. Amma çox gözəl görsənir. İçərisi də dediyim kimi 3 cibdən ibarətdir və içərisi çox genişdir. Ürəyiniz nə istəsə qoya bilərsiniz. İşləyən və ya uşaqlı analar başa düşər ki, bizim üçün ən çox indi rahatlıq önəmlidir və mənə bu çox rahat oldu. Aldığım əşyaların linkini videonun altında mütləq paylaşacağam ki, almaq istəyən alsın. Və belə bir şey almışam, bilmirəm adına şirə çəkən deyim, sumus hazırlayan deyim, blender deyim, belə bir şeydir. İçərisində 2 ədəd qabla gəlir, yəni birində istədiyiniz şeyləri çəkirsiniz, elə üzərinə qapağı qoyursunuz və özünüzlə hər yerə daşıya da bilərsiniz. Və motoru da belə balacadır, yəni ələ yerləşən qədərdir, çox xoşum gəldi. Ən əsası isə hər yerə özünüzlə çantada apara bilərsiniz, yəni çantaya yerləşəcək qədərdir. Sadəcə qarşısında belə bir düyməsi var, onu basan kimi işləyir. Və çox xoşuma gələn bir şey var bunda, yəni şüşəni qoyandan sonra bıçaq işləyir, amma əgər şüşəni çıxartmışsınızsa, mən təzədən düyməyə bassam da gördüyünüz kimi bıçaqlar işləmədi. Çünki qorxurdum ki, birdən çıxardanda yuyanda əlimi kəsə bilər. Qapağı da xoşuma gəldi, çünki Hüseynin su qablarında ən çox narazılığım olan şey su qabların qapaqlarının sızdırması və yaxud açılmasıdır. Bu isə bərkdir, heç açılma ehtimalı yoxdur. Özüm üçün mətbəxə keçdim, bildiyiniz kimi arıqlama prosesindəyik hamımız və həm də yoxlayarkən dedim sizə də göstərim.
Və bir şey də deyim ki, bu nə batareyka ilə işləyir, nə də tokla. Bu da çox gözəldir, çünki çantanızı atıb hər yerə apara bilərsiniz. Sadəcə zaryatka aparatına taxmağınız kifayətdir ki, zaryatka toplasın, daha sonra işlədəsiniz. Burada özümdə olan qüsuru görmürəm, aparatdan biraz narazıyam, çünki yaxşı çəkmir. Daha sonra anladım ki, almaları bütöv biraz doğradığım üçün, iri doğradığım üçün ilişir bıçağa və çəkə bilmir. Ona görə də yan tut. Yəni belə başa düşdüm ki, bu hardasa belə yüngül şeylər üçün, çox da ağır şeylər üçün deyil. Yüngül şeyləri xırda-xırda doğramaqla istifadə edə bilərsiniz. Və iki rəngi var, göy rəngi və səhrayı rəngi. Mən göy rəngini seçdim. Almalarla başıma gələn hadisə ürəyimdə qaldı və dedim bir də sınayım. Soyuducuda dondurma və biraz dondurduğum çiyələk və üzüm var idi. Onları qaba əlavə etdim, üzərinə isə biraz su. Burada daha rahat çəkdi, amma yenə də arada bıçağın üzərinə meyvələr gələndə meyvələri yenə də çox atmışdım, arada ilişmələr olurdu. Biraz işlədəndən sonra üsulunu tapdım, biraz yan tutdum ki, bıçağın üzərinə gəlməsin, onda rahat işlədi. Bunun isə qiyməti 24 manatdır. Birdən sualınız yaranar ki, quru şeylərdə çəkir yayıq, ona görə mən də yoxladım. Kətan toxumunu əlavə etdim, lakin çəkmədi, ancaq maye halında olan qidaları üyütmək üçündür. Və gəldik çox sevdiyim sifarişlərimdən birinə. Uzun zamandır istədiyim, yəni sahib olmaq istədiyim, çünki işlərimi çox asanlaşdıracağını düşünürdüm. Lakin almağa da tərəddüd etdiyim, alsam mı, almasam mı? Axır ki, parla olan ütünü aldım. Düşünməzdim ki, Temuda, çünki alışveriş etməmişdim, bu cür keyfiyyətli mal gələr. Düzün deyim ki, məndə ən çox pərdələrdir. Pərdələri ütləməyə mən çox çətinlik çəkirəm. Ən acığım gələn şey bəlkə də pərdə ütləməkdir. Əlimə götürən kimi ütünün keyfiyyəti əllə götürən kimi hiss olunur, çünki bərk bir materialı var, ağırdır. Qarşısında isə belə bir şotkası var. İndi içərisinə baxmamışam, gərək baxım ki, görüm o şotkasız da işlətmək olur ya yox. Mən fikir verirəm, çalışıram ki, aldığım əşyaların işlədilməsi praktik olsun. Yəni, çox da çətinlik çəkməyim onları işlədərkən və bunda da çox xoşum gəldi. Sadəcə arxasında on-off düyməsi var. Çox asanlıqla işləyir. Və sevdiyim bir şey, çox hisslənirəm ki, nəsə bir əşya alanda onun şunuru qısa çıxsa. Bunun şunur hissəsi də olduqca uzundur. Ona görə də bu da xoşuma gəldi. Suyunu belə rahatlıqla doldurursunuz, heç bir əziyyət olmadan. Bağlanması da vaxt aparmır. Elə bir dəqiqədə üstünə qoyursan və bağlayırsan. Mən işlərimi çatdıra bilmirəm. Bütün günü ora qaç, bura qaç. Ona görə vaxt mənim üçün önəmlidir. Və bunun üçün də baxdım ki, görüm neçə dəqiqə qızacaq. İnanın ki, bir dəqiqə belə çəkmədi qızması üçün. İndi isə praktik olaraq sizə göstərmək istəyirəm necə işləyir. Buxarı çoxdur gördüyünüz kimi və mən anama dedim ki, bundan tiska aparatı da eləmək olar rahatlıqla. Üzə vurasan, qəşək üzünü tiska eləyəsən. Üstünü bəyəndim, işləməsini bəyəndim, indi isə ütüləməsinə keçək. Ütüləməsinin belə mükəmməl olduğunu görəndə o qədər çox sevindim ki. Ən çox da dediyim kimi, mən pərdələri sırf ütüləyə bilmədiyim üçün gec-gec yuyuram. Buna görə də mənim üçün çox yaxşıdır bu. İnanılmaz bir şeydir, həm də adı səyahət kimi gedir bunun. Yəni, səyahətə belə çantanıza atıb rahatlıqla apara bilərsiniz. Anam hər şeyi bəyənən deyil, inana bilmirəm ki, ütünü çox bəyəndi. Və dedi ki, mükəmməl atır. Hələ yüngül bir söz də atdı. Dedi ki, tay əyninizdə ütüləyərsiniz paltarları. Elə anamın üstündə yoxladım. Çox yandırır, yəni üstündə ütüləmək olmur. Mənim bu pərdəm çox gec açılan pərdədir. Yəni normal ütü ilə üstündə saxlasam belə açılmır. Bunu belə yaxşı açdı. Birdən bu aldığım şeylərdən kimsə almaq istəyər deyə, ona görə də videonun altına mütləq linklərini yerləşdirəcəm, əgər hansını almaq istəsəniz daxil olub ala bilərsiniz. Bu ütünün qiyməti isə 59 manat idi. Və bir də həm sizə göstərəm, həm də özüm görmək üçün kurtqaların üstündə yoxlamağa qərar aldım. Bu kurtqanı ütü ilə ütüləmək elə də olmur, yəni narahatdır. Ona görə də belə açmağı yoxladım. Çox xoşum gəldi, həqiqətən də çox qəşəng açdı. Yəni, həm də asan, çox vaxtım getmir, bir dəqiqədə həll etmək olur. İndi sizə də göstərirəm, fərqi özünüz görəcəksiniz. Bu ütüləmədiyim yerdir, bu isə ütülədiyim yerdir. Fərqi özünüz gördünüz, heç bir neçə saniyə çəkdib ki, mən ütü ilə ütülədim. Bu isə mənim ən çox istədiyim şeydir, yəni sırf kargomu buna görə gözləyirdim deyə bilərəm. Bu və bir də şey var ona görə. Bunu mən çoxdan da istəyirəm. Türklərdə bunun adı klozet üstü gedir. Çox xoşum gəlir. Mən ümumiyyətlə dizayna çox fikir verənəm. Xoşum gəlir ki, belə
hamamda falan o cür qəşək görüntü olsun. Hamamda bizdə kabina qara rəngdədir, ona görə də qara olmasını istədim. Amma ki, ağ rəngi də var, yəni qara rəngi də var. İki dənə seçimi var. Qutunu açanda gözümə dağ kimi görsəndi, dedim ki, yəqin ki, çox çətindir, mən bunu necə quracağım. Amma düşündüyüm kimi olmadı, üzərində santimetrləri də yazılıb, çox asan. Ümumilikdə qurmağım 15 dəqiqə çəkdi. Materialını isə çox bəyəndim, daha keyfiyyətsiz gözləyirdim, amma gözləntimin üstündə oldu, çox keyfiyyətlidir. Tradeyolda da bunun seçimləri çox olsa da Azərbaycana göndərilməsi yoxdur. Kargo şirkətləri ilə gətizdirsəm isə, Türkiyədən sifariş versəm isə, onda da ağır olacaq idi çəkisi və kargo pulu daha çox çıxacaqdı. Ona görə də Türkiyədən sifariş vermədim. Qurdum, bitirdim, çox həyəcanlıyam ki, sizə göstərim, görün necə gözəl oldu. Bunu bilirdim ki, əvvəldən alacağam, amma hələlik belə şkaf, köhnə evdən qalan şkafı qoymuşdum. İndi ona görə onu sökürəm ki, bunu rahat qoya bilim. Bu arada əgər videonu bəyənsəniz, mütləq videonu like etməyi və mənə abunə olmağı, gözəl-gözəl rənglər yazmağı unutmayın. Bu mənim üçün çox vacibdir. Rəfi yerləşdirdiyim görünüşü də çox gözəl oldu. Əslində tuşda qara idi bizdə, amma ki xarab oldu, qara tapa bilmədim, ağ aldım. Bu isə asılqanlardı, amma nədənsə asılqanlar çox boşdu, onları nə iləsə kley ilə yapışdırmaq lazımdır. Amma bu mənim üçün elə də önəmli deyil, həm yapışdırmaq olur zaten, həm də ki inanmıram ki bura nəsə asıl. Toplamda 12 ədəddir, 6 ədəd solda, 6 ədəd isə sağda. İndi isə keçirəm, bunun üçün aldığım aksesuarlarım var idi nə vaxtandır, onlarla bunun üzərini bəzəməyə. Bu aksesuarlar da hamısını sevərək almışam, ona görə də çox xoşbəxt oluram bunlara baxanda, gözümə çox gözəl görsənir. Fikir verdinizsə, aksesuarlar demək olar ki, hamısı qaradır. Hamamda qara rəngi çox sevirəm. Və bir də dəsmal istəyirəm qoyum ora dekorativ olaraq, ona görə də dəsmalı belə qatlayıram ki, qəşək görsənsiniz. Məncə dəsmallar bura çox yaraşdı, amma sizin də fikriniz maraqlıdır, dəsmallar ora qalsın və yaxud qalmasın. Və belə bir aksesuarlar almışdım. Deyəsən, mən səhv etmirəmsə, bunlar şam içərisinə qoymaq üçündür. İçərisinə başqa nə qoymaq olar, onu bilmirəm. Əgər biləniniz varsa, mütləq rəydə mənə bildirin. Əgər şam üçündürsə, içərisinə şam alıb qoyaram. Məndə dərman içmişdim, belə bir qab var idi, onu saxlamışdım. Onun da içərisinə güllər olmurdu deyə kəstim və belə bir vazo kimi hazırlamaq istədim. Əlimdə olan bu gül idi, bəlkə də bura nəsə setka kimi başqa güldə yaraşardı. Amma elə bunu da mən çox bəyəndim, çox yaraşdığını düşünürəm. Hamam o qədər göz zövqümə oxşuyur ki, gedib gəlib baxıram. Amma yenə də burada nəsə çatmır. Həmən o çatmayan şeyi sizə indi göstərəcəm. Bu şəkili də çox-çox bəyənərək almışam. Yəni gözlədiyim ikinci kargoda ən maraqlı şey budur. İlk dəfə görəndən bu şəklə vurulmuşdum, istəyirdim ki, hamama asım. Axır ki, almaq qismət oldu və bir də bu şəkildən xoşum gəlirdi, bunu da mətbəx üçün almışam. Ümumiyyətcə, mən evdə belə dekorativ şəkillərin olmasını çox bəyənirəm. Mona Lisa olan şəkli 3 manat 28 qəpiyə almışam, bu kofeli olan şəkli isə 6 manat 49 qəpiyə. Şəkillər çox keyfiyyətli gəldi, təbii ki, ramkası gəlmədi, ona görə də mən yaxınlıqdakı mağazadan belə bir ramka aldım. Bunun üçün Mona Lisa üçün qara aldım, digəri üçünsə ağ. Bu çərçivələrin birinə isə 7 manat pul verdim, ikisi birlikdə 14 manat. Sadəcə şəkil çərçivədən biraz qısa qalırdı, ona görə də düşündüm nə edim, qərar verdim ki, aşağısını rəngləyim. Axşam çox gülmüşəm, anama şəkili göstərdim, dedim ki, görünə gözəlliyindədir, deyir ki, bu əsərə Mona Lisa'ya hörmətsizdir. Mən o qədər bəyəndim ki, bəlkə aldıqlarımın içərisində ən sevdiyim bu oldu və görün nə gözəl yaraşdı. İnanın ki, gedib-gəlib baxmaq doymuram, gözə çox gözəl görsənir. Kofeli olanı isə hələ vura bilməmişəm divara, çünki arxada asılqanı yoxdur. Bilmirəm hələ necə vuracağım. Videonu burada sonlandırmaq istəyirəm. Şərhlərdə həm 200 manatlıq kuponun kodunu paylaşacağım. Bu koda daxil olaraq sevdiyim aldığım məhsullardan birini yalnız 1 manat 99 qəpiyə əldə edə biləcəksiniz. Sağ olun, Allaha əmanət olun.